Sentyabrın 10-da Norveç İnsan Hüquqları Evində Artikl 19 təşkilatı Azərbaycanda son 5 ildə siyasi ifadə azadlığını əhatə edən Dissident kimi yaşamaq Azərbaycanda ifadə azadlığı adlı hesabatını təqdim edib. Hesabat ifadə azadlığının beynəlxalq standartları, yerli hüquqi çərçivə 2005-ci ildən indiyə də mövcud reallıqlar fəsilləri və nəticədən ibarətdir. Artikl 19 Azərbaycan hökumətinə tövsiyə edir ki, difamasiya dekriminallaşdırılsın, tənqidi fikirlərə hörmət edilsin, jurnalist Eynullah Fətullayev və blogerlər Adnan Hacızadə, Emin Milli və gənc fəal Ruslan Bəşirli dərhal həbsdən azad edilsin. Jurnalistlərlə bağlı bütün təhdidlər və fiziki zorakılıqlar, o cümlədən İlman Hüseynovun qətli sona dək araşdırılsın, jurnalistlər və onların ailələrinin təhlükəsizliyi təmin edilsin, müxalif siyasi partiyalar, gənclər təşkilatları və bir sıra QHT-lərin normal şəraitdə fəaliyyət göstərməsi təmin edilsin, azad və fərqli media mühiti yaradılsın, xarici televiziya və radioların yerli tezliklərdə yayımı bərpa edilsin, müstəqil və müxalifət mediasına hədələr dayandırılsın, 2010-cu il parlament seçkilərində ifadə azadlığı üçün əlverişli mühit yaradılsın. Artikl 19 təşkilatının Azərbaycan üzrə eksperti Rebecca Vincent bildirib ki, 2005-ci il parlament seçkilərindən etibarən Azərbaycanda ifadə azadlığı xeyli pisləşib. Azərbaycanın səlahiyyətli orqanları, jurnalistlər, vətəndaş cəmiyyətinin, gənc fəalların, siyasi partiyaların və sıravi vətəndaşların ifadə azadlığını davamlı olaraq məhdudlaşdırıb. Vətəndaş cəmiyyəti və siyasi fəalların çoxu elə hiss edir ki, sanki onlar sovet sistemi altında olduğu kimi yenə dissidentlər kimi yaşayır deyə ekspert qeyd edib. Təşkilatın icraçı direktoru Agnes Kalamard isə bildirib ki, son günlər 9 beynəlxalq təşkilatın birləşdiyi beynəlxalq missiya Azərbaycanda siyasi ifadə azadlığı ilə bağlı müşahidələr aparıb. Biz öncədən rəsmi hakimiyyət nümayəndələri və həbsdə olan jurnalist Eynullah Fətullayev, blogerlər Emin Milli, Adnan Hacızadə ilə görüşmək üçün müraciət etmişdi, amma hakimiyyətdən səs gəlmədi. Hesab edirik ki, hakimiyyət hər cür dialog üçün açıq olmalıdır, deyə o vurğuladı. Müzakirələrdə iştirak edən jurnalistlər və hüquq müdafiəçilərindən Media Hüququ İnstitutunun direktoru Rəşid Hacılı, Azadlıq qəzetinin əməkdaşı Rahim Hacıyev, Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun direktoru Emin Hüseynov, jurnalist Şahbələt Çobanoğlu, Üzeyir Səfərov və digərləri hesabatın reallıqları əks etdirdiyini bildirib. Tədbir iştirakçıları Azərbaycanda söz və ifadə azadlığı, demokratiyanın bərqərar olunması üçün beynəlxalq dəstəyə və həmrəliyə də ehtiyac görüblər.